Əziz izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə Masazır qəsəbəsində 3 otaq, çox ucuz qiymətə, cəmi 35.000 manata satışa çıxarılmış belə bir həyit evi təqdim edirəm. Evdə təmirə aid yetinməmiş işlər qalıb, qapıların qoyulması, polun ləklənməsi qalıb. Deməli, dəyərli izləyicilər, baxın. Evə daxil olduqda, girən kimi solda yerləşir mətbəx, kombi xətti çəkilib, qaz, su, işığı, kanalizasiyası var. Burda yerləşir bir otağı. Hardasa 65 kvadrat metr sahəyə malik olan baxım belə bir xudmani, ucuz 3 otağlı həyət evini sizlərə təqdim edirəm. Çox ucuz qiymətədir. Yəni satışda bu qiymətə 3 otağ ev yoxdur. Bura ikinci otağı və bura isə sonuncu otağıdır. 35.000 manat. Nağd yolla satılır, kredit yolu ilə satılmır. Bu qiymətdə razılaşmaq olacaq. Sənəd çıxarış mükkət kupçadır. Tam notarial qaydada alqı-satqı olacaq və burada isə yerləşir evin sanuzeli. Mən sizə həyət yana sahəsini təqdim edirəm. Həyətində maşın daxil olmasa da küçədə tam rahat şəkildə avtomobil saxlamaq imkanı var. Yerdən kürsülüdür, zəng zəmisi var. Qiyməti 35 mindir, dəyərliz izləyicilər. Ünvan Masazır qəsəbəsi. Deməli 569 nömrəli marşrut xəttinin son dayanacağından 5600 metr məsafədə, yəni ana yoldan hardasa 2 kilometr məsafədə yerləşir. Yəni videonun əvvəlindən qeyd edim, ana yoldan içəridədir, marşrutun son dayanacağından 5600 metr məsafədədir və xahiş olunur real alıcılar, yəni narahat etsin, nağd yolla satılır, kredit yolu ilə satılmır, barter olunmur, ipoteka yararlı deyil. Sənədlər qaydasındadır, çıxarış kupçasıdır, endirim olacaq buyuruq daha dolğun məlumat ala bilərsiniz